Diplomatik korpus nümayəndələrinin işğaldan azad edilən ərazilərə səfərlərinin məqsədi həm ermənilərin törətdiyi geniş miqyaslı dağıntıları göstərmək, həm də sürətlə gedən yenidən qurma işləri ilə tanış etməkdir. Səfər zamanı diplomatları prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev müşahidə edirdi. Diplomatik korpusun nümayəndələri də görür ki, biz hal-hazırdakı olduğumuz Talış kəndindəki vəziyyətdə digər işğal altında olan ərazilərimizdəki vəziyyətdən bir o qədər fərqlənmir. Yəni burada da 30 il ərzində İşğal müddətində total dağıntılar həyata keçirilmişdir ki, Azərbaycan vətəndaşlarına məxsus olan əmlakların darmadağın edilməsi, talan edilməsi siyasəti həyata keçirilmişdir. Amma gördüyünüz kimi Azərbaycan dövlətinin niyyəti və qətiyyəti qısa müddət ərzində bu ərazilərin bərpasının həyata keçirilməsi və bizim məcburi köşkünlərimizin öz doğma ata-baba yurtlarına qayıtmasının təmin edilməsidir. Talış kəndi ilə tanış olan diplomatik korpus nümayəndələri ermənilər tərəfindən dağıdılan Alban Udi və Rus Pravoslav kilsəsini ziyarət etdilər. Onlar məscidlərimizlə yanaşı kilsələrin də erməni işğalçıları tərəfindən viran qoyulduğunun şahidi oldular. Diplomatik korpusun nümayəndələrə kilsə ilə bağlı məlumat verilir və bildirilir ki, ermənilər kilsənin divarlarına sıvaq çəkərək burada olan dini elementləri məhv ediblər. Kiliselerine bile sahip çıkmamışlar. Belki benim bugün burada yani hemen şu ilk yarım saatte tespit ettiğim şey şu. Kendi mukaddesleri bile yok bunların, işgalcilerin. Azerbaycan bu köyü en iyi şekilde ayağa kaldıracaktır. En insani şekilde, en modern şekilde, en akıllı şekilde, temiz enerjisiyle akıllı bir kent burada kurulacağına ben eminim. Bugün burada bulunmaktan, Terter'de bulunmaktan, Talış köyünde bulunmaktan memnunum. İşte. Azərbaycan sülhpərvər siyasət həyata keçirir. Diyaloqa, sərhədlərin delimitasiyası və demarkasiyasına hazırdır. Bu artıq diplomatiyanın məsələsidir və həlli təkcə Cənubi Qafqazda deyil, ümumən bölgədə müsbət rol oynayacaq. Sonra qonaqlar Suqovuşan qəsəbəsində Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarının fəaliyyəti ilə tanış oldular. Bildirildi ki, bu elektrik stansiyaları işğaldan azad olunmuş ərazilərin xüsusilə Suqovuşan və Talış qəsəbələrinin elektrik enerjisi ilə təminində mühüm rol oynayır. Suqovuşan su anbarı ilə tanışlıq zamanı vurğulandı ki, heç suvarılmayan və ya az suvarılan 30 min hektara yaxın ərazi suvarma suyu ilə təmin olunub. Suqovuşan 1 kiçik su elektrik stansiyasından ildə 13,8 milyon kilovat saat elektrik enerjisi. Suqovuşan 2 su elektrik stansiyasından isə ildə 8,7 milyon kilovat saat elektrik enerjisi istehsal ediləcək. Qeyd edək ki, 44 günlük müharibə dövründə Tərtərə 21 smerç raketi atılıb. Nəticədə 7050 vətəndaşın obyektinə ziyan dəyib. Evləri dağılan insanların ev və əmlakları təmir olunur. 106 evin təmiri də növbəti mərhələdə tamamlanacaq. Yaxın müddətdə Talış və Suqovuşan kəndlərinə 500-ə yaxın Azərbaycanlı ailəsinin köçürülməsi planlaşdırılır ki, biz bunu qısa müddətdə möhtərəm prezidentimizin sərəncamları ilə bunlara nail olacaq. Diplomatik korpusun nümayəndələri Şıxarx qəsəbəsində tinqlər əkdikdən sonra ötən il Tərtərdə Ermənistan silahlı qüvvələri tərəfindən smerç raketi ilə dağıdılan evdə oldular. Leyla Abbasova, Xəyalə Məmmədova, Elçin Tağıyev, xəbərlər.